Xatırlayırsınız, cənab prezidentə bir maraqlı bir çıxışı olmuşdu bir neçə il öncə. Hansı ki Şuşa işğaldan azad olunmuşdu və cənab prezident əsəbi halda demişdi ki, Şuşanı işğaldan azad eləmişik, hərəsi bir təkliflə gəlib üstümə ki, mən burada sərhəd zastavası yaratmaq istəyirəm. Mən burada falan şey qurmaq istəyirəm. Hamısı pul istəyirdi. Yəni də cənab prezident artıq buna bunu dilə gətirmişdi ki, yəni üstümə, ki, mən büdcədən pul ayırım, mən bunu görüm. Mən bunu görüm, ayısın. İndi bizə siz dediyiniz təkliflər o qədər maraqlı kimi, məsələn Disneyland həqiqətən də necə cəlb edici səslənir elə adını özü. Əlbəttə. Necə axın olar. Təsəvvür edin ki, məsələn Cəbrayil Disneyland şəhərinə çevirir. Ya nə bilim Qubatlı, nə bilim başqaları, həm İrana yaxındır, həm Orta Asiya respublikalarından gələn insanlarımız gedəcək, həm turizm potensialını artıracaq. Fantastik kömək eləyə bilər. Amma bunun üçün yenə də bizim məmurlara tapşırmaq lazım deyil bunu. Razıyam. Çağırırsan o Disneyland'in baş ofisindən, Amerika'da da, Paris də elə tikdi, Dubai də elə tikdi, başqalar, Yaponiya elə tikdi. Çağırırsan ki, qardaş, bu sənə torpağa nə qədər lazımdır? Məsələn, 100 hektar. Nə lazımdır? Vergi güzəşdi, verdim. Nə lazımdır? Gömrük güzəşdi, verdim. Malları gətirəndə gömrükdə incidilməyəcəksən. Gəl, tik, qur, yarat və işlət. İşlət. Vəssalam. Parisdə elə də elədilər də. Əsas Disneyland gəldi Parisin 30 kilometrliyində. 4 milyon ora turist gəlir hər il. 4 milyon bir tək o Disneyland. Möhtəşəm nəticədir. Yəni təsəvvür bizdə 4 olmasın, 2 olsun. Bəs eləyir. Elə İran, İranla ara açılan, orada da canıbda yaşayan soydaşlarımız var da. Elə gəlsinlər ora. Yəni, bilim, Orta Asiyadan gəlsinlər. Sabah Ermənistanla münasibət düzələcək, Ermənistandan da lap gəlsinlər, Gürcüstandan gəlsinlər. Türkiyənin iki addımlığıdır, Naxçıvan üzərindən gəlsinlər. Həb, belə addımlar atmaq lazımdır ki, şəhərin bu yaşanılmaz halı dəyişsin. Bakı yaşanılmaz haldadır. Sadəcə yaşanılmaz haldadır. Dünən mən Binəqədi rayonundan, öz evimə, Səbail rayonuna 4 saata gəlmişim. 4 saata. Burada bir haşiyə çıxın bir məsələni də qeyd edeyim. Bir neçə dəfə mən bunu ictimai çıxışlarımda da demişəm. Bu avtobus xətti məsələsi çox yaxşı ideyadır, ideya olaraq. Dünyanı da gəzmişəm, görmüşəm. Amma bizdə bunu görüntü xatirinə, quş qoymaq xatirinə hər şey etdikləri ki, bunu onun üçün eləyiblər. Qardaş, avtobus xəttinin məntiqi odur ki, bu qırılmaz, düz xətlə gedir avtobus. Hə, sən də ora girdin, cəzalandırılmalısan. Mən bundan eyvallah razıyam. Məsələn, İstanbulda ümumiyyətlə metrobus xətləri var. Bəli. Tamamilə ayrılıb. Sən ora mümkündür, elə heç girə də bilməzsən. Ora polis ancaq girə bilir, təcili yardım yanğın söndürə. İndi bizdə nə eləyiblər? Bizdə dəbdir də, bu dəbə uyumaq məsələsi var. Tapşırılıb ki, avtobus xətləri olsun. Eyvallah. Xətlər qırıq-qırıqdır. Məsələn də 500 metr avtobus xəttidir. Sonra ortada 400 metr yoxdur. 400 metrdən sonra yenə başlayır. İndi ağıl var, məntiq var da. 400 metrə, hə, cərimə var, 100 manatdır, heç kim girmir. Amma burada yoxdur, çünki infrastruktur imkan vermir. Yol qovşaqları var, svitafor var, sağa dönmək var, sola dönmək var və s. geri dönmək var. Burada kəsilir. O 300-400 metrlik avtobus xətti olmayan hissədə bütün maşınlar gəlir ora, toplaşır. Doluşur, sonra o xəttdən çıxmaq üçün yenə tıxaclar. Yenə tıxac, yəni avtobus gəlir, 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 yenə o tıxacda qalır sənlə bir yerdə. O 400 metr boşalana qədər təzdən öz xəttinə çıxmağa. Qardaş, küçələrdə harda mümkündürsə, başdan başa prospektlərdə. Bunu edin. Çox gözəl. Edin. Heç bir problem görmürəm mən burada. Amma məntiqli edin də bunu. Mən sizə yüzlərlə belə misal, baxsa çox sadə bir misal. Bugün fikir vermişəm. Adam bilmir ya gürsün ya ağlasın da. Sahil metrosundan da, sahil yox, İçəri şəhər metrosundan üzü yuxarı İran səfirliyinin qabağından düz qalxırsan yuxarı. Avtobus xətti qurublar, çəkiblər, təzəlikcə. Hətta üstünə COP29 da yazıblar, bilmirsən avtobus xəttidir. Ya da, çox təzəlikcə. Gəlir, gəlir, gəlir. Bax, öyle yuxarı qalxır bir 150-200 metrə yuxarı qalxan kimi sola dönürsən Nərimanov heykəlinə tərəfdə. Nərimanov heykəlinə tərəf dönəndə də bir 100 metrə yenə var. Sonra xətt kəsilir, Nərimanov heykəlinə dönürsən, ta gedirsən o yeni şəhər parkına qədər yoxdur. Bax, bugün gözümlə görmüşəm də, avtobus bizimlə girmədik yoluna, tabi, tamam, eyvallah, gəldi. Elə dönəndə hamı keçdi təzdən budur, neynəsin maşında çıxmaq istəyir də bu vəziyyətlə. Elə dönəndə hamı Nərimanov heykəlinə qədər avtobus qaldı orada. Qaldı orada, tıxacla addım, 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 gəldi düz qış parkına qədər, yəni yeni şəhər parkına qədər.
Bu hansı ağlı məhsuludur? Bunu kim fikirləşir?